Salam, vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Kişi körpə yolaydım, ayana, canana, yelay, lay, çaydım, səni mələ yayana. Anama qurban, mən olum, anama qurban, mən olum. Nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Ey nazlı mələk gözləri ceyran. Hər həftənin cümə günü saat 14:30-da Hacı Məhəmmədin təqdimatında sizi fərqli dünyada gözləyirik.